Nurettin bəy, məhkəmənin haqqınızda çıxartdığı qərara münasibətiniz? Məhkəmə deyəndə belə biraz qəribə çıxır. Mən məhkəmə görmədim, məhkəmə deyirdi. Məhkəmənin çıxartdığı qərarı oxuyanda məhkəmənin qərarı deyir buradadır da. Belə mən özümə gülməyim gəlir. Məhkəmənin qərarında yazılır ki, Nurettin İsmailovun bu məhkəmə prosesləri zamanı hansısa şeyləri sübuta yetirildi. Amma nə sübuta yetirildi? Kim gəldi mənə şahidlərin verdiyi şeylərlə? Şahidlər iki dənə ər-arvadın şeyi ilə dedilərsə, bizim çağırdığımız eksperti dedi, ekspert çağırmadı. Bir şahid gəlmədi. Qəribə bir situasiyadır. Məhkəmə elə bir biz fantasmagorik nə bilmə bir şey idi. Mən belə bir məhkəmə görməmişdim. Mən Sovetlərin vaxtında da məhkəmələrdə qurulmuşam. Mən 90-cı ildə ən ağır məhkəmə yox, mən ən ağır istintaq, SSR-nin KGB-sinin istintaqında olmuşam, beləsini görməmişəm. Komediya idi, məhkəmə dövrü. Sadəcə bir gülməli bir komediya idi. İttiham nədən ibarət idi? İttiham nədən ibarət olacaq? Vəzifə səlahiyyətlərini aşmaq, vəzifəsindən sui-istifadə eləmək və dövlətə qarşı olan şeyə dövlət strukturuna nəsə çevriliş etmək üçün çağırışlar etmək. Amma bunun kökündə nə deyilirdi? Tərəf.info saytının reportyor infodan və müsavat konudan götürdüyü Etibar Pirverdiyev, hansı ki, birbaşa Azərbaycan dövlətinin prezidenti İlham Əliyevin özünün bütün milyonların qarşısında ittiham etdiyi bir adam haqqında olan yazıya, yazıda gedən ittihamlardan bağlı dövlət çevrilişinə çağırış. Yəni, deməli, bugün Etibar ixtiyarı bir oliqarxa qarşı, cinayətkar oliqarxa, özü də bunu mən yox, mən demirəm ki, əgər cinayətkar dövrüsə elə işini işləyərdi də, çıxartdılar, atdılar bayraq. Heç görməmişim, Mingəçevir olmayıb, Gəncə olmayıb. Amma çıxartdılar, atdılar bayraq. Demək, bunun hansısa bir səhvləri olub. Bugün Azərbaycanda da məmurun səhvi cinayətə bərabərdir. Bunu səhv cinayətlər görüb çıxardıb, atdılar bayraq və bunu yazıb qoyublar. Buna görə... Anar Məmmədovun işində də, Mustafa Acının işində eyni olaraq başqa saytlardan götürülmüş məlumatın dərc olunması göstərir. Bu nə dərəcədə doğrudur? Bir sinəcədir. Mən ən maraqlı sinə gəlir burada. Anar Məmmədov Basta infodur, kriminal azdır. Orada gəlin oranı nəsə başa düşərdim. Elə bilginən ki, bugün mənə elə gəlir, mənə. Bugün iki dənə qüvvənin savaşı gedir. Anar Məmmədovla, kriminal azından, Basta infoda, haradasa onların özlərinin analizləri, fikirləri var idi. Orada qeyd edirdilər. Bu bir tərəfində hansısa bir qüvvə görsədir, özünü görsədir, onları vururdu. Amma tərəf infoda heç bir fikir analizi yox idi. Tərəf info sadəcə onu götürüb qoymuşdu ora. Amma bugün mətbuatda, bugünkü gündə, bizim məhkəməmiz mətbuatın dünənidir. Amma mətbuatın bugünü dünənki kim defədə o keçən şeylərdir, siyahlardır. Hansı qəzetlər həftəliyi çıxmalıdır, hansı qəzetlər həftədə 3 dəfə çıxmalıdır, hansı qəzetlər həftədə 1 dəfə çıxmalıdır. Hansı ki, o həftədə 1 dəfə çıxan qəzetləri mən heç görməmişəm. Heç bəlkə siz görmüşsünüz, bəlkə bilmirəm. Ola bilər siz görmüşsünüz, mən amma görməmişəm. Mövqe, səs, qəzeti, elə bir qəzet eşitmişsiniz. Mən eşitməmişəm. Heç cəmiyyətə çıxsaq bugün, çıxaq bayra bir sorğu keçirdik, 100 nəfərdən bir nəfər desə ki, elə bir qəzet tanıyıram, mən gelib daha evdən bayra çıxmaram. Bu görsədir ki, görsədir. İki qüvvənin savaşı gedir bugün Azərbaycanda. Prezidentin də apardığı islahatlar, ya prezidentə islahat tərəfdarı olan qüvvələrin apardığı qüvvələrlə, bu birisi qüvvələrin belə deyək, indi ki, bugünkü günsün. Qüvvələrin apardığı bugünkü savaşda da biz sadəcə bir qurbanlıq seçilmişik və biz qurbanlıq kimi getdik. Düzdür, qurbanlıq kimi gedən də döyürük, elə bir şey də döyürük, amma qurbanlıq seçilmiş bir adamlarıq. Bir adamlar döyürük, resurslarıq, sosial informasiya resurslarıyıq. Elə Basta İnfo, Mustafa Acıbəyli, Kriminal Az, Anar Məmmədli və mən.
Düzdür, bugün kriminal azından basta info daha çox şey olunur, tərəf info, tərəf infonun adını çox da çəkmirlər. Çünki mən özüm də çox şey eləmirəm, baxıram da oyun gedir, oyunun bir hansısa bir güşəsi olmaq istəmirəm. Sadaladığınız hər üç məhkəmə işində nədənsə Mətbuat Şurası susdu. Onun susqunluğunun səbəbi nə idi? Mənim fikrimcə belədir. Mənim dostum Əflatun Amaşov. Mən Əflatun Amaşovu 88-89-cu illərdən tanıyıram. Və o Mətbuat Şurasında oturanların çoxunu da 89-dan tanıyıram. Mənim o dostlarım, hansılar ki azad xalqlar idi, nə zamansa müxalifətin danışan dilləri, danışan ruporları idi. Onlar bu gün ancaq mətbuatı, mənim belə fikirləşirəm. Çünki mən bu yolu keçir, bu 8 ayda, 9 ayda keçincə dəfələrlə müraciət eləmişəm, dəfələrlə danışmışam Mətbuat Şurası ilə. Mətbuat Şurası mənim fikrimcə ancaq mətbuatı cəzalandırmaq üçün yaradılmış bir qurumdur. Mətbuatı qorumaq üçün yaranmış bir qurum deyil. Çünki mətbuatı qorumaq, mən bu, hələ bu günə qədər, bu qədər cəzalandırılmış jurnalistlərin, ya mən özüm jurnal, əslində qalsa mən özüm profesional jurnalist öyrəm, mən özüm savadıma görə, oxuduğum şeyimə görə tarixçiyəm, özüm inqilabçılıq cəfəsiyəm. Amma gəlmişəm də 10 ildir, 12 ildir jurnalistikadayam, girmişəm şeyə, baxıram, Mətbuat Şurası jurnalistikanı cəzalandırmaq üçün yaradılmış daha bir qurumlardan birinə çevrilib. Və orada olan mənim dostlarım bir azad həsrəti çıxmaq şərti ilə, yaxşı ki, axırıncı bir iki iclas bundan qabaq zorla da olsa o şeyi keçirtdi. Amma o qərarı keçirtdi ki, nəsə dövlət qurumları düz eləmirləri, istinadla yazılmış yazılara görə jurnalistləri şeyə çəkirlər, məhkəməyə çəkirlər. Amma o da ancaq orada elə qərar kimi qaldı, daha ki, gedmədi. Sonrasına gedmədi. Ona görə mənə elə gəlir ki, Mətbuat Şurası bugün, ancaq cəzalandırma bir qurumdur. Jurnalistləri cəzalandırmaq və xoxan kimi qoyulmuş bir qurumdur. Və mən bir şey başa düşmürəm. Mətbuat Şurası hansı bir mənəvi özündə haqq görür ki, məsələn, mən jurnalistim, mən ağzıma gələni yazsam da, çağırıb mənə deyə bilsin ki, sən bunu düz yazıb, düz yazmamsan. Niyə? Hansı mənəvi şeyin, o hansı bir qeyri-hökumət təşkilatı, hansı mənəvi bir hüquqla mənə deyir ki, sən bunu düz ya düz yazmamsan. Əflatun Amaşov eyni mənim kimi, 88-89-da meydandan gələn bir adam, eyni müşfiq ələşgər, eyni yazgər, eyni hamısı oradakilərin hamısı, hansı bir mənəvi əsasla bugün mənim heç bir hüququmu qoruya bilməyən bir adam, haqsızlığa uğramış bir jurnalistin, haqsızlığa bir uğramış bir sosial bir resursun, qorumayan bir qurum bugün gəlsin mənə desin ki, sən bunu düz eləməmsən. Ona görə mən Mətbuat Şurasının artıq mən Mətbuat Şurası deyilən bir şura tanımıram. Məhkəmənin qərarından Avropa Məhkəməsinə şikayət edəcək? Hələlik prosedur qaydası var, hələlik apellyasiya məhkəməsinə müraciət edir. Ondan sonra Ali Məhkəməsi, prosedur qaydasından gedir, axıra il qədər gedəcəm. Biz necədir, mənim üçün Mən yaşım elə bir yaşdır, özü keçdiyim yol elə bir yol ki, mən bütün bu yolların ağırlığını, yüngüllüyünü keçmişəm. Mən Azərbaycanın SSR-in elə bir türməsi, elə bir şey yoxdur ki, 88-dən sonra oturmayayım, şey eləməyim, haqsızlığa görə. Eyni cürədə bu haqsızlığa görə də gedəcəm. Çünki tam bir qanunsuz, bir var qanunsuzluq, bir var qanunsuzluq. Bir də var, qanunsuzluğun üstündə olan bir qanunsuzluq. Qanun, hüquqşünasların qanunun üzünə tüpürməyi. Bugün Azərbaycanda qanunu qorumaq səlahiyyətindən də olanlar, qanunu qorumaq üçün mantiyanı giyinənlər qanuna tüpürürlər. Qanunu şey eləmirlər, bizə verilən maddələrin özündə açsınlar, Maddəni oxumaqla deyir ki, onu açsınlar, onun içində yazır. Qardaşım, Azərbaycanda Ali Məhkəmənin qərarı var, Konstitusiya Məhkəməsinin qərarı var. Jurnalistlər vəzifəli şəxs deyirlər. Var, açıb, onu bir açıb, ya açıb, ya da ki, zakaz belə gəlib.
Hansısa bu gün gedən savaşda bu belə götürək də islahatçılar və konservatorların arasında gedən savaşda məhkəmə və prokuratura orqanları konservatorların tərəfində dayanaraq qanuna tüpürürlər, heç baxmırlar da. Hər halda mən ümid edirəm ki, ümid edirəm yox, bilirəm olacaq. İndi də olmasa 3 ildən, 5 ildən sonra bu şeyləri verənlərin qarşısına qoyacaq bunları. Biz də qoymasaq, siz zamanlar qoyacaqsınız ki, bu qanunları, bu pliqvırları, bu qərarları siz çıxardırsınız. Niyə görə çıxardırsınız? Tam bir qanunsuzluq, tam bir hüquqa tüpürmək, tam bir Azərbaycan cinayət məcəlləsinə tüpürmək, tam bir əyinlərinə giyindikləri mantiyana əyaqlamaq.